Azərbaycan Pakistanda ticarət evi aça bilər. İqtisadiyyat Nazirinin müavini Rüfət Məmmədov Bakıda keçirilən Azərbaycan-Pakistan biznes forumunda çıxışı zamanı belə deyib. Onun sözlərinə görə, Pakistan Azərbaycan üçün önəmli bazardır. Forum çərçivəsində iki ölkə arasında anlaşma memorandumu imzalanıb. Sənədə Azərbaycan tərəfindən İqtisadiyyat Nazirliyi yanında Azərbaycanda ixracın və investisiyaların təşviqi fondunun prezidenti vəzifəsini icra edən Yusif Abdullayev, Pakistan tərəfindən isə bu ölkənin Rawalpindi Ticarət və Sənaye Palatasının prezidenti Zahid Lətif Xan imzalayıb. Bu anlaşma memorandum çərçivəsində iki qurum arasında bir mütəmadi olaraq həm biznes, ticarət, investisiya imkanları barədə məlumat mübadiləsi nəzərdə tutulur. Eyni zamanda hər iki qurum arasında müxtəlif sahələrdə, o cümlədən investisiyaların təşviqi, biznesin təşviqi, ticarətin təşviqi sahəsində təcrübə mübadiləsinin aparılması və əlbəttə ki, iki ölkənin işgüzar dairələri arasında əməkdaşlığın, kontaktların genişləndirilməsi istiqamətində müxtəlif tipli tədbirlərin təşkili nəzərdə tutulur. İlk dəfə olaraq Pakistandan böyük biznes heyəti Azərbaycana səfər edibdir və sözsüz ki, Azərbaycanın biznes imkanlarını öyrənməklə yanaşı, eyni zamanda Pakistanla Azərbaycan arasında ticarət imkanlarını, iqtisadi imkanları araşdıracaqlar və həmçinin də bizim iqtisadi imkanları yanaşı turizm potensialımızla da tanış olacaqlar. Haradasa 500 nəfərə yaxın ailə üzvləri ilə birgə biznesmenlər səfər edibdir və biz inanırıq ki, bu biznes konferanslar imkan verəcək ki, Pakistanla ticarət əlaqələrimizi, iqtisadi əlaqələrimizi daha da genişləndirək.